Qeyd edək ki, gələn ay Bakıda keçiriləcək COP29 iqlim konferansına hazırlıq işləri davam edir. Tədbirlərlə əlaqədar Azərbaycana 80 minə yaxın iştirakçının gələcəyi gözlənilir. Paytaxtdakı hotel, mehmanxana və digər yerləşmə yerləri çoxsaylı qonaqları qəbul etməyə hazırdırmı? Qonaqların yerləşdirilməsi üçün bəzi fərdi mənzillər də kiraya götürülüb. Bəs şərtlər və qiymətlər necədir? Bu tədbir kiraya mənzil bazarına təsir edə bilərmi? Bu suallara növbət sujetdə cavab işləyəcəyik. Azərbaycan turizm sənayesi COP29-a gələcək xarici qonaqların yüksək səviyyədə qarşılanması üçün hazırlıq görür. Paytaxt otellərinin əksəriyyəti qonaqlar üçün rezervasiya edilib. Dövlət Turizm Agentliyinin sektor müdiri Gülnar Mustafayevanın sözlərinə görə Bakı, Sumqayıt və Abşeron ərazisində 300-dən çox yerləşmə obyekti audit edilib, onlardan təxminən 200-ünə ulduz dərəcəsi verilib. Sürətləndirilmiş rejimdə həyata keçirilən bu prosesdə çatışmazlıqları ortaya çıxan otellərə də müddət verilib ki, onlar onu qısa müddətdə aradan qaldırsınlar və ulduz təsnifatından keçsinlər. May ayından etibarən COP29 üzrə vahid rezervasiya platforması COP tədbirində iştirak etmək istəyənlərin ixtiyarına verilib və həmin o platformada da məhz təsnifatdan keçmiş ulduzlar da öz yerini tapıb. Dövlət Turizm Agentliyi otellərdə xidmət səviyyəsinin artırılması, qonaqların məmnun ayrılması üçün müxtəlif təlimlər təşkil edir. Əsas hədəf COP29 kimi qlobal beynəlxalq tədbirin təşkilində otelçilik sənayesinin rolunun gücləndirilməsidir. Otellərdə 6 modul üzrə müxtəlif istiqamətli təlimlər keçilib otel çalışanları üçün. Eyni zamanda turizm bələdçilərinin hazırlığı istiqamətində işlər davam etdirilib. Artıq 200-dən çox turizm bələdçisi sertifikatlaşdırılıb. Həmçinin otellərdə turizm könüllərinin hazırlığı və COP dövründə otel əməkdaşlarına kömək eləmək üçün müəyyən otellərə təhkim olunması üzrə proses davam elətdirilir. Beynəlxalq konfransla əlaqədar Bakıya gələcək 10 minlərlə insanın yerləşdirilməsi üçün vətəndaşlara məxsus boş mənzillər də kiraya götürülür. Rəsmi Vahid Online Rezervasiya portalında otel, mehmanxana, villa və digər yerləşmə yerlərinə rast gəlinir. Bundan başqa öz evini COP29 qonaqlarını və həmin ərəfədə ölkəyə gələn turistlərə kiraya vermək istəyən vətəndaşlar Booking, Expedia kimi saytlara da elanlar yerləşdirirlər. Bəs kiraya şərtləri və qiymətlər necədir? Adi qiymətlərdən bunlar 3 dəfə orta hesabla daha yüksəkdir. 10 günü 2 həftəyə kimi mənzillə kiraya götürülür. Orta qiymət 2000-2500 manat arasında dəyişir. Təbii ki, vətəndaşlar üçün bu yaxşı bir fürsətdir. Vacib məsələlər yeni tikilənmiş binalar olsun. Həmin binalarda təhlükəsizlik təminatı olsun, liftləri daimi işləsin. Və təbii ki, mənzilin daxilində olan bəzi lazımlı şərait olsun. Yəni bunlar əsas şərtlərdir. Bu hal Bakının kiraya mənzil bazarına təsir göstərə bilərmi? Əmlak və inşaat üzrə ekspert Elnur Azadov deyir ki, 2016-cı ildən başlayaraq paytaxtda bir çox pilot layihələrin həyata keçirilməsi, köhnə evlərin sökülməsi və əhalinin sayının artması nəticəsində kiraya qiymətləri də kəskin artıb. 2020-ci ildən etibarən isə daşınmaz əmlakın qiymətinin orta hesabla ildə 10-15% artması kiraya mənzillərə də təsirsiz ötüşməyib. Və bu tendensiya nəticəsində eyni zamanda bu kimi tədbirin keçirilməsi və tələbatın yüksəlməsi sözsüz ki, daşınmaz əmlak sektorunda müəyyən təsiri var. Bu müvəqqəti təsirdir, yalnız bu ərəfəyə aid edilir. Kira mənzillərində o hesabla yalnız müəyyən ərazidə, coğrafi ərazidə qiymətlərin artımı nəzərə alsaq, bir o qədər də daşınmaz əmlak bazarının ümumiyyətlə təsiri yoxdur. Ekspertin fikrincə, daşınmaz əmlakların kütləvi şəkildə kiraya götürülməsinə dünya praktikasında da rast gəlinir. Həmin ərəfədə kiraya qiymətləri yüksəlir, evlərin sayı isə azalır. Lakin bu müvəqqəti bahalaşma olur, sonradan qiymətlərin sabitləşməsi müşahidə olunur.